Dostlar, deməli son zamanlar belə bir sual daxil olmuşdu mənə bir neçə dəfə və təkrar daxil olduğundan mən istəyirəm ki, bu sual haqqında belə bir video çəkim və bu məlumatları ümumiləşdirilmiş formada sizlərlə bölüşüm. Qida təhlükəsizliyində təhlükələrin idarə olunması. Bunu mən çox asan bir üsulla sizə qeyd eləyəcəm. Yəni praktiki case üzərindən biz real iş misalından. Deməli nə olan bir şey? Ümumiyyətlə qida təhlükəsizliyində təhlükələri idarə etməyimiz üçün ilk öncə dostlar biz təhlükələrimizi tanımalıyıq. Yəni qida sektorunda, qida istehsalında nə kimi təhlükələr vardır? Qidanın başına gələcək yəni hansı təhlükələrimiz vardır? Bu təhlükələri bildikdən sonra, yəni mən sizə burada tam açıq detallı şəkildə danışmayacağım. Video çox uzun olmasın yəni. Bu böyük bir dərslikdir, aydın məsələdir. Sadəcə sizə ipucuları verəcəm. Siz o ipuculardan istifadə edərək, axtarış edərək bu haqqda dolğun məlumatlar əldə edə bilərsiniz internet üzərindən. Biz təhlükələrimizi bilməliyik. Bilirik ki, yəni qida sektorunda hansı təhlükələr mövcuddur. İndi bilənlər bilir, bilməyənlər də araşdıra bilər. 7 təhlükədir. Yəni bu ən əsası fiziki, kimyəvi, mikrobioloji, allergen, radioaktiv maddələr, təxribat və saxtakarlıq. İndi biz bunları necə idarə edə bilərik, ondan danışmağımız lazımdır. Yəni onu daha doğrusu ona fokuslamağımız lazımdır. Biz təhlükələrimizi tanıdıqdan sonra, bildikdən sonra və hər biri haqqında müəyyən bir məlumat əldə etdikdən sonra biz onları necə idarə edəcəyik? Deməli, təhlükə analizi, yəni təhlükələrin təhlili bir, belə deyək də, sənədimiz var bizim iş həyatında. Bu bir formadır yəni. Mən o formanı sizə istəyənə də bu videonu paylaşacağım, yəni rəy bölməsində yazar. Mən paylaşarım o formanı o şəxslə. O forma yəni istənilən kəs sənədi fərqli formada hazırlaya bilər. Yəni sənədin bir standart, mütləq şəkildə belə olmalıdır deyə bir şey yoxdur. Standartlarda ümumiyyətlə elə bir qayda yoxdur. Standartlar deyir ki, sən təhlükələri təhlil et, analiz etkinə, qiymətləndir yəni. Nə formada eləyəsənsə etkinə. Amma et. Bunu mən sizə ən rahat usulunu demək istəyirəm. Mən bu formanı 4 qrupa, yəni bölürəm. 4 hissəyə belə daha doğrusu bölürəm ardıcıl şəkildə. Birinci hissəmiz nədir? İlk öncə onu qeyd edeyim ki, dostlar, bu forma işlənir proses sxemləri, yəni flowchartlar deyə bir sənədimiz var. Hansı ki, HASP-ın 4-cü addımında biz bu anlayışla rastlaşırıq. Flowchart. Hər bir prosesin, hər bir mərhələnin bir sxeması olmalıdır. Yəni oradakı işlərin başlanğıc və son nöqtəsinə qədər ardıcıl düzgün şəkildə biz o sxemi yaradırıq. Bu sənəd işlənir həmən o sxemlə paralel olaraq, yəni. O sxemdə qeyd etdiyimiz bütün mərhələlər üzrə biz təhlükə analizi, yəni təhlükə dəyərləndirməsi aparacağıq. İndi buradan başlayaq. Həmən o təhlükə analiz formasını biz 4 hissəyə bölə bilərik. Mən sizə asan formasını deyirəm ki, daha sadə olsun yəni sizə. 4 hissəyə bölürük. Necə bölürük? Birinci hissəsi nədir? Təhlükələri aşkar etmək. Yəni o mərhələləri biz alt-alta yazırıq. Hər mərhələnin üzərindən biz təhlükə analizi aparacaq. Yəni hər mərhələnin qarşısına biz o 7 ədəd təhlükələrimizi qeyd etməklə bir sual-cavab şəklində analiz edə bilərik ki, bu mərhələdə bizim hansı təhlükələrimiz vardır. Dostlar, burada bir dənə incə nüansı sizin diqqətini çatdıracağam. Unutmayın, olmayan təhlükələrimizi də belə biz o formada göstərməliyik. Qarşısından yaza bilərik ki, aşkar olunmadı. Göstərməyimizin məqsədi ondan ibarətdir ki, yəni biz o təhlükəni də analiz etmişik, yəni təhlil etmişik və aşkar olunmayıbdır. Yəni. Olmayanda qeyd edəcəyik. Birinci hissəmiz bundan ibarətdir. İkinci hissəmiz nədir? Bu təhlükələrin risklərini biz dəyərləndirməyimiz lazımdır. Yəni, hansı təhlükənin riski nə dərəcədədir? Yəni, bu riskləri qiymətləndirdikdən sonra artıq bizə aydın olacaq ki, hansı mərhələdəki hansı təhlükələr bizim üçün yüksəkdir, yüksək təhlükədir, yəni yüksək risklidir, orta risklidir, yoxsa aşağı risklidir. Yəni. Hər biri üzrə biz mütləqdir ki, risk dəyərləndirməsi aparacaq. Bu bizim ikinci hissəmizdir. Üçüncü hissəmiz, yəni o formanın üçüncü hissəsi nə olacaqdır?
Yəni bu dostlar, bu məlumatlar əsasən təlim əsasında bildirilir. Lakin qeyd etdiyim kimi suallar olduğu üçün mən istəyirəm ki, bu məlumatı sizə paylaşam. Yəni həm siz yararlanın, həm də ki, sualları da yəqin ki, cavablamış olacağam. Üçüncü hissəmiz dostlar bizim tədbirlər olacaq. Yəni biz artıq təhlükələrimizi aşkar etdik. Onların risklərini qiymətləndirdik və tədbirlər. Artıq biz o risklərə qarşı önləyici, profilaktik tədbirlər görməliyik ki, yəni həmən aşkar etdiyimiz təhlükənin risklərini qarşılayaq və yaxud da minimuma endirək və yaxud da məqbul bir səviyyəyə endirək. Mütləq şəkildə yəni tədbirlərimiz bölməsində tamamlamağımız lazımdır. Hər bir təhlükə üzrə, hər bir təhlükənin riski üzrə. Dördüncü hissəmiz və sonuncu hissəmizdir. Bu biraz geniş bir ola bilər, yəni o təhlükənin qrupu, sinifi. Bu nə deməkdir dostlar? Qida təhlükələri 3 sinifdə qruplaşdırılır. İlkin şərt proqramları sinifi, nəzarət nöqtələri sinifi və kritik nəzarət nöqtələri sinifi. 3 dənə sinifdir. İlkin şərt proqramları sinifindəki olan təhlükə mənbələri, təhlükələr eynidir yəni. Biz hər yerdə eyni təhlükələrdən, o 7 ədəd təhlükədən danışacağıq. Sadəcə burada onların baş vermə, yəni yaranma mənbəsinə görə bunlar sinifləndirilir. İlkin şərt proqramları sinifinə aid olan mənbələr adətən ortaq təhlükələr hesab olunur. Yəni ortaq mənbədən yaranan təhlükələr hesab olunur. Bu nə deməkdir? Yəni orada yaranan təhlükələr adətən bütün qida sektorlarında vardır yəni. Məsələn, personal tərəfindən yaranan təhlükə. Yəni bildiyimiz qədərilə bütün qida sektorlarında personallar mövcuddur və o personal tərəfindən yaranan təhlükə adətən hesab olunacaq ilkin şərt proqramları sinifinə və yaxud da texniki baxışdan, yəni texniki səbəblərdən yaranan və yaxud da pest kontrol məsələn. Bildiyiniz kimi bütün qida sektorlarında pest kontrol tədbirləri həyata keçirilir. Yəni buradan yarana bilər. Gigiyenik yəni məsələlərdir ki, bu bizim ilkin şərt proqramlarımıza aid olacaq. Sonra nəzarət nöqtələri və kritik nəzarət nöqtələrinin yəni mənbəsindən yaranan təhlükələrdir. Bu nə deməkdir? Bunu biz təhlil edəndə dostlar ilk öncə kritik nəzarət nöqtəsi və nəzarət nöqtələrinin nə olduğunu anlamağımız lazımdır. Eləcə ilkin şərt proqramlarının nə olduğunu anlamaq lazımdır. Dostlar bax bunları siz internet üzərindən search edərək haqqında çoxlu sayda məlumatlar əldə edə bilərsiniz. Yəni kritik nəzarət nöqtələri geri dönüşü olmayan nöqtələr hesab olunur. Mən bunu qısa olaraq sizə deyəcəm. Bu deməkdir ki, yəni o nöqtələrdə baş verən hər hansısa o xoşa gəlməz hadisəni, yəni uyğunsuzluğu, problemi, təhlükəni başqa hər hansısa bir mərhələ yoxdur ki, orada qarşılayaq. Yəni bu sonuncu mərhələdə artıq. Burada əgər bizim təhlükəmiz qarşılanmazsa, artıq bizi uçurum gözləyir yəni. Bu olacaq kritik nəzarət nöqtəsi. Nəzarət nöqtələri isə geri dönüşü olan nöqtələrdir. Yəni o nöqtədən sonra elə bir mərhələ, elə bir nöqtə var ki, biz orada baş verən uyğunsuzluğu o nöqtədə qarşılaya bilərik. Mən bir dənə case üzərindən bunların ikisini də izah etməyə çalışım. Yəni məsələn, süd məhsulları istehsalında mikrobioloji təhlükədən biz misal çəkə bilərik. Yəni bioloji təhlükədən. Baxın, xam malın qəbulu zamanı, əgər ki mənim bioloji təhlükəm nisbətən normamdan yuxarı olarsa, yəni xam malın keyfiyyət parametrlərini yoxlamışıq, baxmışıq ki, bioloji təhlükələrdə məsələn ümumi bakteriyanın sayı 100 normaldır, 110 mindir. Düzdür? Xam mal qəbulu zamanı ama. Mən oradakı o bioloji təhlükəni nəzarət nöqtəsi hesab edə bilərəm. Niyə? Çünki mənim bütün yəni süd məhsullarımın xam malı, yəni süd pasterizatordan keçir. Pasterizator avadanlığının da məqsədi, mahiyyəti nədən ibarətdir? Həmən bu bioloji təhlükələri qarşılamaq, önləmək. Demək, mən xam mal qəbulu zamanı yaranan bioloji təhlükəm ki var idi, onu mən nəzarət nöqtəsi hesab eləyəcəm. Ona görə ki, ondan sonra hər hansısa bir mərhələ oldu ki, biz onu qarşılayacağıq. Hansı ki, mən pasterizatoru qeyd etdim sizə. Amma o süd gəlib pasterizatora çatdıqdan sonra, hansı ki, mən dəyərləndirə gəlməlidir şəkildə. Pasterizator mərhələsində mən təhlükələri qiymətləndirərkən,
Oradakı bioloji təhlükəni mən kritik nəzarət nöqtəsi hesab edəcəm ki, ondan sonra əgər başqa bir istilik termiki müalicə mərhələsi yoxdursa, əgər pasterizatordan sonra sterilizator varsa, atıram yəni misal olaraq, okey, problem yoxdur. Pasterizator bizim üçün olacaq nəzarət nöqtəsi. Biz fokuslanacağıq sterilizatora, kritik nəzarət nöqtəsi üçün. Çünki ondan sonra hər hansısa bir artıq mərhələ yoxdur ki, o bioloji təhlükəni biz orada qarşılayaq. Yəni burada əgər bioloji təhlükə baş verərsə, yəni qarşılamış olmarıqsa, qənaətbəxş hesab olmazsa, artıq bu hara gedir? Müştərilərin qarşısına. Bu isə bizim üçün ciddi risk daşıyır. Baxın, bu şəkildə mən dördüncü bizim hissəmiz də oldu. Həmin bu təhlükələrin sinifləndirilməsi. O sinifləndirilməni də bu şəkildə eləyəcəyik. Dostlar, belə mən bunu biraz belə deyək, genişləndirilmiş formada da, yəni bir video və yaxud da ki bir webinar, nə bilim, seminar formasında istəyirəm bu haqda məlumat verim. Çünki çox ciddi bir məsələdir, yəni və bizim qida sektorunda ən önəmli, yəni prioritet olan mövzulardan, məsələlərdən biridir. Ümid edirəm ki, buradakı məlumatlar da sizin üçün faydalı olacaqdır. Çox sağ olun, təşəkkür edirəm.